3 və 5 qəpiklər təxminən 93 kiloqramdır. Məişət tullantıları arasından tapılan milli valyuta görəsən niyə bu qədər hörmətsizlik edilir? Son 6 ayda 95 kiloqram qəpik. Bu bir kolleksiyaçıya yaxud ayrı bir şəxsə məxsus sərvət deyil. Nə qədər qəribə olsa da bu sərvət zibilxanalardan toplanıb. Təmiz Şəhər Açıq Səhmdar Cəmiyyətinin bərk məişət tullantılarının çeşidlənməsi zavodunda 6 ay ərzində tullantılardan ayrılan qəpiklərin çəkilməsinə biz də şahidlik etdik. O ki qaldı bu qəpiklərin sonraki talehinə, qəpiklər hər zaman olduğu kimi Mərkəzi Banka təhvil veriləcək. Həmin qəpiklər yığılaraq müəyyən müddətdən bir, adətən 5-6 aydan bir Mərkəzi Banka təhvil verilir. Təmiz Şəhər həmin qəpikləri Mərkəzi Banka təhvil verərək onun əvəzində kağız pullar alır, kağız pulla dəyişirik onu və həmin pullar həm dövriyyəyə qayıdır, həm də ki biz o puldan istifadə edərək uşaq evlərinə hədiyyələr alırıq. Qəpiklərin ümumi dəyəri hələ hesablanmayıb, amma keçmiş təcrübəyə nəzər salsaq görərik ki, ümumi çəkisi 95 kiloqram olan qəpiklərin dəyəri təxminən 700-800 manata bərabərdir və dama-dama göl olar atalar sözü burada tam olaraq yerinə düşür. Əgər siz kağız pullarınız kimi bu qəpiklərə də laqeyd yanaşmasanız, tezliklə büdcənizdə belə bir mənzərənin şahidi ola bilərsiniz. Elman Bakuvi, Rəşad Ağamaliyev, ATV Xəbər.